bugünkü gündə qazini elə görürlər, elə bir terör sadı qazi. Halbuki müharibə qutaran vaxtında mən qələbə gününü 100 minli maşından düşən oğlan mavirdi bayrağında belə qaldırırdı. Gəlsin bugünkü gün o bayrağı görsün, bizim haqqımızı burada tələb eləsin. Bugünkü gündə gəlsin bizim haqqımızı tələb eləsin o bayrağı götürüb 100 minli maşından çıxan oğlan. İkinci Qarabağ müharibəsi iştirakçısı Elçin Verdiyev Respublika Rehabilitasiya Mərkəzi qarşısında etiraz aksiyası edib. Bildirir ki, döyüşlərdə sol ayağından qəlpə yarası və kəllə-beyin travması alıb. Lakin dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq əlillik təyinatı ala bilmir. Deyir ki, bu problemlərlə üzləşən təkcə şəxsi deyil, başqa qazilər və mülki şəxslər də əlillik təyinatı almaqda çətinlik çəkirlər. Təfərrüatlar video reportajda. Mən Gənc Qazilər Birliyinin İctimai Üzvünün qazisi Verdiyev Elçin Etibar oğlu. Füzuli rayonunun istiqamətində döyüşmüşəm. Sol ayağımın qəlpə yarasını, kəllə-beyin travması, başımın orta üstdə bir nəhəsin qəlpə yarasını almışam. Bugünkü gündə əllərin bərpa mərkəzinə gəlirik. Fitekdə hansısa adi bir qurumlar bizə yaxınlaşırıq. Deyir ki, forma hər səsə 8 vurulmayıb, biz sizə cavab verə bilmirik. 50 sizin, yəni birinci səfər imtina gəldi, forma hər səsə 8 vuruldu. Dedi ki, sizə əlillik düşmür. İkinci səfər papaniyadan gedib keçəndə ağırlaşma diaqnozu ilə təzələnən müayinədən keçdim 6 ay sonra. Burada da forma 8-də də yazılıb, bütün yanı diaqnozlar yazılıb, üzvü şəxsiyyət pozuntusum var. Mən bugünkü gündə əllərimə bu vəziyyətdədir. Yəni, o günlərimdə gəlmişəm bir 15 gün bundan qabaq. Gəlmişəm, deyirəm ki, bəs məni çağırmısınız. Deyir ki, biz forma 8 yəni vurulmayıb deyə biz səni çağıra bilmərik. Amma halbuki özləri çağırmışdı əllərin bərpa mərkəzində. Giririk komissiya, komissiya giririk. Bəzi tək özü yox, bəzi qazi yoldaşlarımız var, qardaşlarımız gəlib bugünkü gündə ayağı olmayan, qolu olmayan bugünkü gündə çəliklə burada durur. Haqqımızı istəyirik, başqa bir şey istəmirik. Bugünkü gündə bizə deyir ki, gedin, gəlin, gedin, gəlin. Yəni erməni bugünkü gündə qarşısında, yəni biz ölməyən oğlanla orada yəni canımızı qoymuşuq orada. Bugünkü gündə yəni bunların sözünlə deyir ki, sizi burada özümüz biz öldürəcəyik. Bunlar da yəni bura qoyulub. Ali Baş Komandandan xahiş edirəm. Bugünkü gündə mən Qazi Verdiyev Elçin Ağcabədə rayonunun Sülh kəndindən. 1998-ci il təvəllüdüyəm. Mən 24 yaşım var. Bugünkü gündə mən yarımcanam. Mənim başım yoxdur. Başımda problemlərim var. Bugünkü gündə gəldi əllərin bərpa mərkəzində, əllərin bərpa mərkəzində bizim qazilərimiz qeyri, yəni burada hansısa bir insanlar var ki, həkimin tərəfindən, kimsə tərəfindən qoyulur. Həmin yerdən, komissiyadan çıxanda həmin bir şəxs həkim tərəfindən gəlib yaxınlaşır ki, 2000, 3000 pulunu verin, sizin işinizə baxaq. Belə olmaz. Valla mən gedim oğurluq eləyim, mənim yəni çıxardacaqlar üzə. Deyəcəklər ki, sən cinayət gəlsən. Gəlsinlər burada oturan cinayətkarları çıxarsınlar, axtarsınlar, tapsınlar, baxsın ki, buranın vəziyyəti nə gündədir. Bugünkü gündə qazilərimizi, mülki vətəndaşlarımızı hamısını incidirlər. Tək qazilərimiz yox. Burada elə bir adamlar gəlir ki, xəstəxana kaleçka ilə gəlir. Həmin adam bura gəlməlidir, sən gedib onun evinə baxmalısan. Çünki bu adam bugünkü gündə üzr istəyirəm yəni ifadəmə gəl. O adam özünü yəni idarə edə bilmir, özünü yəni pis vəziyyətində olub. Bugünkü gündə bura çağırır. Yüzlərlə burada adam var, yüzlərlə adamların problemi var. Hamımızın problemi var. Bugünkü gündə bununla xahiş edirəm, üzümü tuturam Ali Baş Komandanımıza. Bizi sizin dəmir yumruğunuz olaraq bir tutmuşsunuzsa belə dəmir yumruğunuzu, bugünkü gündə sizin dəmir yumruğunuzu burada sizin adi qurumlarınız əymək istəyir. Onu açmaq istəyir o dəmir yumruğu. Təxribat yaradırlar. Milləti ayağa qaldırmaq istəyirlər. Bunlar yəni burada oturubsa, bunlar beləncənə qazilərə zülüm verirlərsə, vallah deyirəm ki, yəni Azərbaycan, yəni bizim yəni erməni, yəni bugünkü günündə erməniyə qalib gələn ordumuz bugünkü gündə gəlib burada əziyyət çəkir. Bugünlərin biz haqqımızı tələb edirik. Düşmürsə qərar versin, bir konkret desin ki, sənə düşmür. Yoxsa 1 ilə 6 ay düşəm, 1 ilə 2 ilə keçir ki, bu fitekdə gəl get, gəl get, əllərin bərpa mərkəzində get gəl. Sığortayan yanına gedirsən, sığorta deyir ki, biz 2021-dən 20-sinə kimi biz baxırıq, 2022-sindən 22-sinə filan kəs baxırıq. Bu sən sığorta, sən pul verir, sənin bunu verirsənsə, o baxır 2021-də, bu baxır 2021-də, belə yəni eləmək lazım deyil. Yəni konkret bir dənə qərar ver. 4400 pul verəcəksən, 4400 1 ilə 6 aydın yəni pul yəni qoyulubdur. Taksiya versən, yol pulunu versən, 10 ilisən, 10 ilisən. Elə adamlar var ki, bugünkü günündə yəni xərc borc alır qonşusundan, öz qazi yoldaşından. Yəni vəziyyət çox pisdir. Bugünkü günündə bizi burada yəni bizim kimi oğlanlar yəni bugünkü gündə burada xəstəxanada, orasında, burasında əymək istəyirlər. Tapdalırlar bizi. Xahiş edirəm. Sizə səslənirəm. Bizim bugünkü günündə qalib oldu, gəl oldu. Azərbaycanın yəni qarı ordusu yox biz. Biz
belə bir vətəndaşları burada yəni əzməyə çalışmayın. Çünki bu Azərbaycanın bugünkü günündə bir yumruq tutmuşuqsa, bir nətər torpaqlarımızdır. Bugünkü günündə qazini elə görürlər, elə bir terrorsadır qazi. Halbuki müharibə qutaran vaxtında qələbə gününü 100 minlik maşından düşən oğlan mavirdi bayrağında belə qaldırırdı. Gəlsin bugünkü gün o bayrağı görsün, bizim haqqımızı burada tələb eləsin. Bugünkü gündə gəlsin bizim haqqımızı tələb eləsin o bayrağı götürüb 100 minlə maşından çıxan oğlan. Bugünkü günündə günahkarımızın bizim Sahil Babayevdir. Bugünkü gündə Sahil Babayev gedirik onun oturduğu yəni ünvana əmək və sosial müdafiəsi. Oraya gedirik, gəlib bir dənə dəftərlə, ruçka ilə, 80 dəfə bəlkə ruçka ilə, dəftərlə adımızı qeyd edib ki, gedin yaxşı olacaq, gedin yaxşı olacaq. Bugünkü gündə heç bir şey deyil, yəni yaxşı deyil. Bugünkü gündə bunun günahkarı Sahil Babayevdir. Bu qədər yəni qazilərimiz çıxış eləyir, bu qədər mülki adamlarımız Sahil Babayevdən çıxış eləyir. Niyə baxılmır ki, Sahil Babayevə niyə bir təmin görürsənmiş? Səbəb nədir? Kimin adamıdır, nəçidir? Baxılsın, bu işlərimizə yəni baxılsın. Bugünkü gündə yəni Sahil Babayev bugünkü gündə baba bizi kimlərsə qarşısında əyildir. Ona da elə bir tapşırıq verib ki, elə bir bütün qaziləri görəndə elə bil ki, terrorist görür, nə görür? Qanında erməni qanı var. Nə desə başım çıxmır, bilmirəm. Səbəb nədir, biz də onu öyrənməliyik ki, bizə qarşı beləncinə niyə belə olurlar? Səbəb bir dənə desinlər bizə. Bir dənə bir şey isən, üstümə üst qoyur, mənim özüm başımı tutanda üstümə üst qoyur gəlməkdən polis gəlir. Götür məni şöbə aparırlar. 21 qalmayıb, 35 qalmayıb, 15 qalmayıb, orası qalmayıb, burası qalmayıb. Gəlib bir dənə iynə vurmağa başımın, yəni ben olmayı iynəsidir. Morfinlə qatıb vurmağa 120 manat məndən pul istəyir. Bəlkə mənim 120 manatım yoxdur, ölüb qalmalıyam orada. Üskoy gəlir deyir ki, 5 minlik deyir, aparatım var mənim deyir. Vurub eləyəsən, oran qırasın. Ta demir ki, bu ölür burada. Sən aparatı fikirləsən, yerdə qalan bəs kimi necə fikirləsən sən. Bugünkü gündə yəni, yenə də mən xahiş edirəm. Bizim Ali Baş Komandandan yəni üzümü tutub xahiş edirəm ki, sizdən biz yəni bir vətən oğlu kimi, sizin yəni arxanızda durduq, əlinizi nə tək yumruq kimi saxladınız, elə sizin əlinizi imkan vermədi aşağı düşməyə. Bugünkü gündə kimsənin qarşısında biz sual işarəsi kimi başımızı sallamışıq aşağı. Bizi əyirlər, tapdalayırlar. Baxsınlar, adi bir qurum versinlər bura. Baxsınlar, görsünlər ki, burada nə inirlər, nə iş törədirlər, mülküsündən tutmuş, qazisindən tutmuş, nə istəyirlər, nə tələb edirlər. Nə ehtiyac varsa bugünkü gündə bizə yəni görülməlidir. Mənim tələbim bugünkü gündə budur ki, mən burada yəni bütün diaqnozlarım yazılıb. Bugünkü gündə bu diaqnozla bərabər buradadır. Hamısı buradadır. Fuad İsmailovun rəngidir. Məşdağada olmuşam kəllə beyin travmasından. Başımdan açıq əməliyyat keçirmişəm. Bugünkü gündə mənim tələbim odur ki, mən özüm haqqımı istəyirəm. Haqqımı istəyib geri çəkilmirəm. Günlərim mən bugünkü gündə pensiyam versələr, ya da mən qazi yoldaşlarımın yanındayam ki, onların da haqqı verilsin. Bugünlərin bizim yəni səbəbimiz odur ki, gəlmişik bura, deyir, 14 gün iş günü ərsini gözləməlisən, 14 gün yox, bir ay 14 gün keçib hələ bir cavab verilmir. Bugünlərin, bugünkü günündə dövlət qurumlarına yaxınlaşmamışam, sığorta ilə haqqı, əllərin bərpa mərkəzinə yaxınlaşmışam, icra başçımıza yaxınlaşmışam, Ağcabədin icra başçısına yaxınlaşmışam, deyir, mən burada kirayə qalam, dövlət mənə burada kirayə verir, mən sənə köməkliyə eləyə bilmərəm. Yəni, bir laltaydı, yəni getmədiyimiz yer qalmayıb. Demək olar ki, bütün adı qurumların hamısına demək olar ki, getmişik. Yəni, getmədiyimiz yer olmayıb. Bugünkü gündə bizim şikayətimizə baxılmır. Səbəbi də nədir, onu bilmirik. Səbəbi də nədir səbəbi, onu biz bilmirik. Səbəbin prosesi bir dənə araşdırsınlar, çıxarsınlar üzrə. Bugünəm qəbula getmək fikrim var, prosesi gedirəm orada. Həkimi yaxınlaşmaq istəyirəm, məndən 15 dənə polis məndən qabaq girir səhəri. 15 dənə polis məndən qabaq girir səhəri. Deyirəm, qardaş, mən haqqımı tələb eləmək gəlmişəm. Kimsənin haqqını yemirəm. Kiməsə pul vermirəm ki, mən burada əlilliyimi alım. Kimsə də verilsə, şərəfsiz adamdır. Bugünkü gündə hansı bir insan gəlib burada əlilliyini pulla alırsa, bugünkü gündə onlar pulların ağzına pul verib, verəncinə şişirdib, bugünkü gündə deyib, pul verməyənlər qalıb burada ortalıqda. Gedim mən 5 min pul verim, onu əlilliyimi alım. Bəlkə həmin adamlar da o 5 min buna verib alan adamlar var əlilliyini. Gəlir ki, ağzı şirinir ki, bugünlə bizdən də istəyir, onu bizdən də istəyir, bu bizdən də istəyir. Birində olmayanda deyirsə, əlilliyə düşmür. Amma faktı bu insan əlilliyi verilməlidir, ona düşmür, aprosu pulunla verir.